Bərdədə 2-ci Qarabağ savaşı zamanı Ermənistanın atdığı raketlər nəticəsində yararsız hala düşən yaşayış evlərinin təmirilə bağlı narazılıq yaranıb. Narazlığın kökündə icra başçısı Vidadi İsayevin qanunsuz əməlləri dayanır. Bildirilir ki, icra başçısı bu işi də şəxsi biznesinə çevirib. İddialara görə Vidadi İsayev gerçəkdən zərər çəkən vətəndaşlara deyil, qohum əqrəbasına, yaxın ətrafına yardım edir. Daha doğrusu icra başçısı müharibə vaxtı yararsız hala düşən yaşayış evlərinin təmir üçün ayrılan büdcə vəsaitlərini yaxınları arasında pay pul edir. Güya müharibədə həsilə hala düşən evlər təmir edilir. Əslində isə icra başçısı bu ad altında yaxınlarının evlərini təmir edir. Bu üsulla büdcə pulları silinir. Həqiqətən evi yararsız hala düşən, hətta evi yaşamaq üçün mümkün olmayan vətəndaşlar qalıb kənarda deyə sakinlər bildirir. Narazi vətəndaşlar məsələ ilə bağlı yuxarı instansiyalara müraciət etməyi niyyətindədirlər. Qidadiyev ikinci Qarabağ savaşı dövründə də oxşar amelləri ilə gündəmə gəlmişdi. Həmin dövrdə icra başçısının əsgərlər və tərtdərdən təxliyə edilərək Bərdədə yerləşdirilmiş vətəndaşlar üçün göndərilən yardım paylanının mənsədiyi barədə məlumatlar yayılmışdı. Hətta bunu açıq şəkildə ifadə edənlər də olmuşdu. İcra başçısı isə yayılan məlumatlara heç bir reaksiya verməmişdi. Vidadi İsayevin şəhid məzarlarını düzəltməkdən yayınması barədə də xəbər dolaşırdı. Bu iddia bir sıra media orqanları tərəfindən tirajlansa da icra başçısı yenə də sükut etdi.